Esselamu aleykum dəyərli müştərilərimiz. Gözlədiyimiz ballar əlhəmdülillah ki, gəldi əlimizə çatdı. Ballar bizə deməli konteynerlərdə gəldi. Özüm deməli qablaşdırdım və yeni etiketləri sifariş verdim və etiketlədim ki, müştərilərimiz həm yedikləri bal barəsində məlumatı olsun, yəni hansı növ baldır və yenə sifariş etmək istəsələr üzərində əlaqə nömrəm də var. Deməli ballarımız həm Altay laboratoriyasında, həm də Azərbaycanda Herba Flora MMC laboratoriyasında yoxlanılıb və əlhəmdülillah ki, tərtəmizdirlər ballarımız. Diastazları da normaldır, gözəldir. Həm müalicəvi xüsusiyyətləri var, həm də ki, desert kimi istifadə edə bilərsiniz. Baxın, bu bizim birinci balımız. Bir baş arısından götürmüşük. Çox gözəl dadı var, müalicəvi xüsusiyyətləri var. Bu cür krem formasındadır. Həm müalicəvi məqsədlə istifadə edə bilərsiniz, həm də desert kimi. Səhər yeməklərində çörəyə yaxıb, lavaşa yaxıb, çayla içə bilərsiniz və s. Bu balımız çox gözəl nəticə verib, Altay laboratoriyasında yoxlanılıb. Bu balımız da çox gözəl, baxın, incə, krem formasında, qar kimi öz təbii forması olan bir baldır. Heç bir qatqısı yoxdur. Ələxüsus bu balımız Herba Flora MMC laboratoriyasında yoxlanılıb. Təzəlikcə əlimə gəldi, çatdı nəticəsi və şükür Allaha tərtəmiz ballardır. Sifariş vermək üçün 055 805 68 64.